Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Dekabrın 7-sinə gözlənilən hava şəraiti açıqlanıb. Sağlam Riyad Az Milli Hidrometeorologiya Xidmətindən Oxu 24 kama verilən məlumata görə bildirir ki, Bakıda və Abşeron yarımadasında dəyişkən buludu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər saatlarında zəif duman olacaq. Axşam bəzi yerlərdə çiskinli olacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi əsəcək. Azərbaycanın rayonlarında əsasən yağmursuz gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6 dərəcə isti, gündüz 11-16 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə, şaxta gündüz 6-11 dərəcə isti olacaq.